Qosayla keçən sizin Novruz bayramınızı Dərban TV vasitəsilə təbrik edirəm. Əziz dostlar, sizi bu gözəl tədbirdə görmək xoşdur, hər birinizi salamlayıram. Bugünkü xüsusən bu məclisdə iştirak edən qonaqlarımızı mən bir adım çəkmək istəmirəm, amma bizim qarın ağsaqqallarından da iştirak edir. Bizim uzun illər dövlət qonluğunda çalışmış şəxslər iştirak edir. Sonra bizim müzeyimizdə işləyən Sıraq xanımdan burada iştirak edir və digər Bakı şəhərindən, digər rayonlardan gələn qonaqlarla iştirak edir. Hər birinizə xoş gəldin deyirəm, hər birinizə uğurlar arz edirəm. Bugünkü tədbirin mövzusu elimizə Novruz gəlir. Adından bəlli olduğu kimi, deməli Novruz bayramı ilə əlaqədardır. Məmur, gəl otur. Novruz bayramı ilə əlaqədardır. Novruz bayramı bizim müsəlman aləminin, o cümlədən Azərbaycanın ən çox sevdiyi, ən çox bəyəndiyi və ürək açanları ilə qeyd etdiyi bir bayramdır. Həqiqətən Novruzda təbiyyətin çiçək açması, təbiyyətin insanın ruhunu oxşaması bu bayramın gözəlliyinə işarə edən ən böyük bir amildir. Həqiqətən bu bayramın xüsusən Azərbaycanda, müsəlman aləmində özünə məxsus xüsusiyyətləri var. Bu arada danışmaq istəmirəm, amma onu qeyd edir ki, bugünkü Novruz bayramı son 34 ildə qeyd etdiyimiz bu bayramların hər birinə fərqlənir. Səbəb isə əlbəttə ki, bizim təxminən 30 ildən yuxarı müddət ərzində Azərbaycan torpağının 20%-a yaxın hissəsinin düşmən kapitalında tutulması idi. Və şükürlər olsun ki, bu ilki bayram, bu ilki Novruz bayramı torpaqlarımızın tam bərpası şəraitində keçir və əlbəttə ki, bu bizim hər birimizə böyük bir sevinc bəxş edir. Deməli, Novruz
onun xüsusiyyətləri, onun tarixi və xüsusiyyətləri ilə bağlı bizim hörmətli Leyla xanım məclisə çıxış edəcək. Leyla xanım. Hörmətli Qazan müəllim, hörmətli tədbir iştirakçıları, hər birinizi salamlayıram. Novruz bayramı və mənşəyi tarixi barədə sizə azacıq da olsa məlumat vermək istəyirəm. Novruz bayramı Azərbaycanda mənşəyi ən qədim bayramlardan biridir. Çox uzun müddətlər daim din xadimləri və müxtəlif təriqət nümayəndələri Novruz bayramına dini libas geyindirməyə çalışmış və onu öz gözlərində ayırmaq üçün bu kimi bir sıra işlər görmüşlər. Dini məsələlərin Novruz bayramına təsiri isə Ərəb xilafətinin Azərbaycana gəlişi ilə başlamışdır. Hətta bəzilərinin fikrincə bu bayram Həzrəti Əlinin hakimiyyətə gəldiyi günlə bağlıdır. Yəni xalq Əlinin hakimiyyətə gəlişini qeyd etmək məqsədi ilə bu bayramı keçirmişdir. Ancaq bildirək ki, Əli iyul ayında hakimiyyətə gəlmiş, Novruz bayramı isə bildiyimiz kimi mart ayında qeyd olunur. Xalqların çox hissəsi elə qədim zamanlardan olan adətləri özlərində saxlamışlar və məlum olur ki, keçirilən bu bayramlar, bu adətlər heç bir dini ehkamlara əlaqəsi olmadan keçirilir. Novruz bayramı ilə əlaqədar bir sıra dahi sənət insanları öz xüsusi görüşlərində demişlər. Məsələn, Əbu Reyhan Biruni Novruz bayramı haqqında özünə məxsus müxtəlif rəvayətlər, Novruz bayramı ilə xalq arasında yaranmış adət-ənənələrdən və Novruz bayramının yaranma səbəblərindən bəhs etmişdir. O öz əsərlərində Novruz bayramını hər hansı bir dini bayram yox, təbiətin canlanması, yeni fəslin gəlişi ilə əlaqəli dünyalı bir bayram olduğunu qeyd etmişdir. Novruz bayramı gecə ilə gündüzün bərabərləşdiyi 21 mart tarixində qeyd olunur. Novruzdan əvvəl isə 4 həftə ardıcılıqla hər çərşənbə günü başqa adla qeyd olunur. Hansılar ki, aşağıda sıralanmışdır. Qeyd etdiyimiz kimi, ilk çərşənbə su çərşənbəsi adlanır. Su çərşənbəsi adətən havaların yavaş-yavaş isinməyə başladığı, çaylardakı buzların əriyərək çaya qarışdığı vaxt ilə üst-üstə düşür. İlin ikinci çərşənbəsi isə od çərşənbəsi adlanır. Bu çərşənbədən etibarən günəş torpağı daha da qızdırmağa başlayır və insanlar həyətlərində torqalar qalayıb evlərində hər ailə üzvünə görə bir şam yandırırlar. Üçüncü çərşənbəmiz isə yer çərşənbəsidir. Bu gündən etibarən bəzi ağaclarda tozlanma başlayır. Bu isə demək olar ki, küləyin hesabına əmələ gəlir. Necə ki, tozlanma vaxtına çatmış tumurcuqları külək səslənərək onları tozlanması üçün birləşdirir. Dördüncü və ilin son ilaxın çərşənbəsi isə torpaq çərşənbəsi adlanır. Bütün bu 4 həftə ərzində ən birinci su çərşənbəsi ilə təbiət torpağı suladı, od çərşənbəsində torpağı qızdırdı, yer çərşənbəsində təbiəti oyatdı, indi isə sıra torpaqdadır. Əkin yerlərində işlər eləməz torpaq çərşənbəsindən başlayır. Novruz bayramı şimal yarım kürəsində yazın gəlişi ilə eyni gündə qeyd olunur. 21 mart tarixində gecə ilə gündüzün bərabərləşdiyi, bu gündə qədim zamanlardan bir sıra xalqlar ilə həmçinin Azərilər də yazın gəlişini, təbiətin oyanışını yeni ilin başlanğıcı kimi qeyd etmiş şənliklər keçirmişlər. Bu şənliklər təkcə Azərbaycanda yox, həmçinin də İran, Əfqanistan, Tacikistan, Özbəkistanda və bir sıra şərq ölkələrində qeyd olunur. Hətta İran və Əfqanistan təkcə bununla kifayətlənmirlər. Həmin gün onlarda təqvimin ilk günü hesab olunur və yeni il 21 mart tarixində başlayır. Novruz bayramı 2009-cu ildə UNESCO tərəfindən qeyri-maddi mədəni irs siyahısına daxil edilmiş, 2010-cu ildə isə BMT Baş Assambleyasının 64-cü sessiyasının iclasında 21 mart tarixi beynəlxalq Novruz günü elan edilmişdir. Hal-hazırda bu bayram eyni qayda ilə qeyd olunur, Novruz bayramı xalqımızın əsrlər boyu qeyd etdiyi bir bayramdır. Xalqımızın sənətkarları Novruz bayramı haqqında mahnılar yazmış, filmlər çəkmişlər. Dahi Üzeyir Hacıbəyev, Fikrət Əmirov, Oktay Zülfüqarov, Rəylə Həsənova kimi görkəmli bəstəkarlar müxtəlif mahnılar yazmış, həm də Novruzun Şərəngi və Ocaq kimi Azərbaycan filmləri də Novruzdan bəhs edib. Novruz bayramı münasibəti ilə xalqımıza sülh əminamanlıq arzulayıram. Hər birinizin canı sağlam, eviniz ruzulu, bərəkətli olsun. Diqqətinizə görə hər birinizə təşəkkür edirəm. Bayramınız mübarək. Çox sağ ol, Şəhər xanım, Şəhər xanım. Bu tədbirdə qeyd etdiyim kimi bizim rayonun ağsaqqallarından iştirak edir. Elə mən ilk olaraq sözü təbrik üçün rayonumuzun ağsaqqallarından biri uzun illər dövlət qulluğunda xidmət edən Teyyub müəllim Rzayevə verir. Buyur, Teyyub müəllim.
Çox sağ olun, Qafar müəllim. Leyla xanım demək çıxışında ətraflı qeyd elədi. Yaşıma görə mən də yaddaşıma görə bu bayram həmişə bizim xalqımız tərəfindən əsrlər boyu qeyd olunub. Və Novruz bayramı bayaq xanım qeyd elədi ki, doğrudan da yeni günün gəlməsi, təbiətin oyanışı, torpağın oyanışı bundan əlaqədar bayram olur. Bəli, çox dövrlərdə istəyirlər ki, buna dini don qeydirsinlər, lakin bu bayram daima xalqımız tərəfindən qeyd olunur. Hamınızın yaxşı yadındadır, çoxlarının, xüsusən yaşlı adamların yadındadır ki, esiri dövründə, yəni Sovet məkanında bu bayram dövlət səviyyəsində qeyd olunmurdu. Bu bayram hər kəs bu ədad və ənənəni saxlayırdısa, amma bu dövlət səviyyəsində qeyd olunmurdu. Çox sağ olsun, bayaq Kemal Qafar müəllim qeyd elədi. Demək, rəhmətli Şıxəli Qurbanovun təşəbbüsü ilə ilk dəfə hamının yadındadır ki, bu bayram necə təntənəli sürətdə Respublikamızda qeyd olundu və ondan sonra da o ənənələ davam edir. Doğrudan da yeni gün deyilən Novruz bayramında həm təbiət yuanır, həm insanlarda əməyə, torpağa həvəs oyanır və bu bayramı xüsusi demək məhsul bolluğu ilə qeyd edirlər. Mən də bugünkü burada oturan gənclərdə, ümumiyyətlə yazanlara bu bayram münasibətində ürək sözlərimi deyirəm. Allah Taala hamımıza can sağlığı versin. Yüz belə bir Novruz bayramlarını, bayramları veriləsin. Çox sağ olun, diqqət sizə görə. Yurdumuza yaz gəlir, zərban gəlir, bahar gəlir. El arasında buna Novruz da deyilir. Amma atəşpərəslikdə Novruz fars mənşəli sözdür. Zərban isə zər yeni doğan günəş, ban isə evlərimizə, damlarımıza düşən günəş ışığıdır. Dedim ki 30 sentyabr 2009-cu ildə UNESCO deməli Novruz bayramını qeyri-maddi mədəni irslər siyahısına daxil edib, amma 2010-cu ilin may ayının məsələn 26-sından isə bütün dünyada, xüsusən də təbii ki müsəlman dünyasında Novruz beynəlxalq bayram kimi deməli təsdiq olunub. Bizim məclisdə ustad yazıçılarımızdan biri çox hörmətli Hafiz müəllim Mirza burada iştirak edir, siz daha istəyirsiniz. Mən əvvəlcə hamınızı bu yeni gələn bahar bayramı münasibəti ilə təbrik etmək istəyirəm. Burada Novruzun tarixi barəsində, yəni yaxın keçmişi barəsində məlumat verildi. Yəni sizin icazənizlə mən Novruz bayramının bayramı barədə mifik, etnografik qaynaqlara müraciət edərək bəzi məlumatları xatırlatmaq istəyirəm. Öncədən əlavə edeyim ki, bəli, Novruzun sırf İslamla birbaşa bağlılığı yoxdur. Amma onu da demək düzgün olmaz ki, Novruzun, yəni bizim Novruz adlandırdığımız bu bayramın dinlə heç bir əlaqəsi yoxdur. Yəni bu fikir də doğru səslənməz. Çünki bizim əcdadlarımız 10 min il, 15 min il, 20 min il əvvəl günəşsevərlər inancına sahib olublar. Yəni birbaşa günəşə sitayiş ediblər, Allahın vasitəçisi kimi, Allahı günəşdən təbul ediblər. Günəşi Allahın gözləri kimi, baxışları kimi və günəş Allahın izni ilə can verən varlıq kimi qəbul olunub və günəşsevərlikdə, günəşsevərliyin də mərkəzi Ön Asiya olub. Ön Asiyanın da köklü sakinləri bizim yəni, Azərlər olub, Ad adlanıblar, Az adlanıblar, Az Ər adlanıblar, nə bilim, Oğuz adlanıblar, Mar adlanıblar, Muq adlanıblar, onlarca həmin etnosun adları olub və o xalqdan yüzlərcə xalqlar şaxələnib ayrılıb. Güdəşsevərlikdə yeni gün
martın 20-si və ya 21-i gecə ilə gündüzün vaxt etibarilə, saat etibarilə bərabərləşdiyi məqamda yeni doğan günəşə zərban deyilir. Günəşin bildiyiniz kimi çağına görə 4 adı var. Yeni sübh günəşi zər adlanır. Saat 11-dən 12-dən sonra olan günəş qız adlanır. Günün orta çağı olan günəş çar adlanır. Və batan günəş nar adlanır. Yəni günəşin əslində 4 çağa görə, günün 4 çağına görə 4 adı var. O sübh doğan günəş zər adlanır. Düşdüyü yerdə bandır. Ban ifadəsi idi də bizdə qalıbdır, evin ban hissəsi. Bax, zərban ifadəsi ondan gəlir. Və onun ən geniş yayıldığı yer bizim qədim Baqa şəhəri olub, yəni bu indiki Bakı şəhəri olub. Baqa bayramı, ona çox var Baqa bayramı deyiblər və oradan da bahar ifadəsi yaranıb. Bəzən bahar da deyirlər, o bahar qədim Baqa şəhərindəndir. Və sonradan bildiyiniz kimi ön Aziyada bizim əzadlarımıza qarşı böyük qətliamlar olub, represiyalar olub, mən onu hatırlatmaq istəmirəm. Sonucda o olub ki, Fars əyanlar Zərdost da özü də günəşsəvər olub, ölümündən bir 6-7 il sonra atəşpərəsli dinini yaradıblar, günəşsəvərli dininin əsasında. Yəni onun ehkamlarının, onun ayinlərinin əsasında sadəcə adını dəyişmək şərtiylə. Və onlar buna Hörmüz bayramı deyirlər. Lakin İslam gələndən sonra, İslamda bilirsiniz ki, o bayramlar, bütlər və digərlər qadağan olunduğuna görə, bu Muaviyyənin dövründə olub, bu Fars əyanlar böyük də ənamlarla Muaviyyənin qəbuluna gediblər və ona bildirmək istəyiblər ki, biz belə bir bayram keçirdirik. Soruşub, nə bayramdır? Deyib ki, yəni bu bayramda küsüllər barışır, evlər təmizlənir, rənglənir, adamlar yeni geyinir, əkin biçinə başlayırlar, təbiət oyanır. Maviyyə papı bir ənama, bir bunlara deyib ki, keçirdim də, nə qəşək, nə gözəl bayramdır. Keçirdim, burada heç bir işar yoxdur. Bəs soruşub ki, bu bayramın adı nədir? İndi bunlar qayıdıb Hörmüz deyə bilməzdilər. Çünki Hörmüz desəkdilər, bu Allaha şərik qoşmağa bərabər bir fikir olardı. Və onu Muaviyyə qəbul eləməzdi. Ona görə bunlar deyirlər ki, bu bayram Novruzdur, yeni gün. Və Novruz ifadəsi o vaxtdan başlayıb leksikona daxil olmağa. Novruz, yəni Fars dilində yeni gün deməkdir. Biz əlbəttə indi onu təsdiq olunmuş ifadə, indi Novruzdur, biz onu Novruz kimi qeyd etməliyik və burada heç bir qəribəlik yoxdur. Hələ bir o sözlərin hardan, ərəbdən, farsdan, ya qədim Azər dilindən alınması o ayrıca bir mövzudur. Amma bizim üçün Novruz kimi qəbul olunur, UNESCO-da onun Novruz ifadəsi kimi qəbul olunur. Amma eyni zamanda bizim içimizdə bir his var ki, bu bizim əgər özünə qayıdış, əslinə, kökünə qayıdışla bağlıdırsa, bayramın adı Zərbandır, bunu unutmayaq. Və bizə daha bir orta bir mövqədə ifadə bahardır, bu bayramın adı həm də bahardır. Fəsil baxımından təbiətdə oyanma gedir, torpaqda müxtəlif proseslər gedir, günəşin bu düşmə bucağı var, həmin bucaq, həmin hərarət torpaqda yer kürəsinin şimal yarım kürəsində torpaqda xüsusi proseslər yaradır və nəticədə torpağın özündə böyük bir xüsusiyyətlər gedir. Mən özümüzə, şairlərə, yazıçılara, ədəbiyyatı sevənlərə öz düşüncələrində yenilənmə, öz hisslərində, bir-birinə münasibətdə yenilənmə arzu edirəm. Arzu edirəm ki, bizim ölkəmiz hal-hazırda yenilənmiş Azərbaycandır. Yəni, o bütün yeni dövrə qədəm qoymuş Azərbaycandır. Mən Azərbaycanımıza da bu yenilənmə dövründə uğurlar arzu edirəm. Biz bütün dünyaya pay verməyi bacaran xalq olmuşuq. Elə Novruzun özündə də paylaşma bir ənənəsi var. Evin ruzusundan, xoş bir şirniyyatından tutmuş, xoş münasibətinə qədər biz paylaşan xalqıyıq, biz humanist xalqıyıq, biz özümüzü tərifləmək üçün demirəm, valla Allah hamd olsun, biz çox gözəl xalqıyıq. Dünyanın bizdən öyrənməli çox cəhətləri var. Mən dünyaya da arzu edirəm ki, dünyada əmin-amanlıq olsun, hər birimizin evində ruzumuz bol və bərəkətli olsun, canımız sağlam olsun və qələmimiz iti olsun, həqiqəti görüb düzgün yazmağı
bacaraq mən bu gözəl Zərban bayramı, gözəl bahar bayramı, gözəl Novruz bayramı, gözəl yaz bayramında hamımıza gözəlliklər arzulayıram. Sağ olun. Su çərşənbəsi ilk çərşənbəmizdir. Ona əzəli çərşənbə də deyilir. Fevral ayının 21-də oldu. Su çərşənbəsində adamlar su kənarına gedər, bir-birlərinə su çiləyərlər, əl üzlərini yuyarlar və su kənarları, çay kənarları abadlığa çevirlər. Çox hörmətli qələmdir. İlk öncə sizin hamınızı qarşıdan gələn Novruz bayramı münasibəti ilə ürəkdən təbrik edirəm. Sizə yaradıcılıq yollarında uğurlar arzu edirəm. Ən əsası isə sizə can sağlığı arzu edirəm. Ondan böyük nemət yoxdur. Bir də ona arzulayıram ki, ölkəmizdə həmişə əmin amanlı olsun, müharibə təhlükəsi olmasın, qoy cavanlarımız yaşasın, biz necə yaşamışıq. Bizim böyük bir ordumuz var, bax burada şairlər, yazıçılar, həqiqətən onlar bizim bu cəmiyyətdə ən sayılası ziyalılardır. Yəni, bütün bu folklor necə yaranır? Yəni bizim yazıçılar, şairlər yaradır. Özgələrə yaratmır. Mən inanıram ki, bizim bu ilki Novruz bayramımız da çox gözəl keçəcək. Allah sizin canınızı salamat eləsin. Çərşənbəsi. İkinci çərşənbəmiz od çərşənbəsidir. Bu günü insanlar tonqallar, odlar qalayar, üzərindən tullanarlar və bütün Azərbaycanın tonqalın üzərində yanıb köhnə ildə qalmasını arzulayarlar. Hamınızı salam deyirəm, gözəl bayram günü münasibəti ilə bayram gəlisi münasibəti. Doğrudan da böyük bayramdır. Yəni bizim xalqımızın, bizim soy kökümüzün, bəlkə də milli kimliyimizin bayramıdır. Bayaq məndən qabaq danışan yoldaşlar dedilər, diyor, dinlə də əlaqası var. Heç bir əlaqası yoxdur, dinlər gəlib gedib, Azərbaycan bir coğrafi ərazi olaraq. Amma Novruz necə gəlib o cürdə qalıb. Yəni biz o zərdüşlükdə olanda, sonra atəşpərəslik, sonra xristiyanlıq, sonra İslam. Bunlar bir-bir gəlib, gedib, İslam hələlik ona etiqad edirik. Amma Novruz bayramı həmişə qalıb. Bütün həyat dördüncüzdən ibarətdir. Sudur, odur, havadır, torpaqdır. Və bunların hamısını cəm edəndə Novruz böyük elmdir. Və bu elmdən biz gəlib müasir dövrə çıxmışıq. Çünki orada heç bir deməli, plagiat yoxdur, heç bir şablon yoxdur. Bu günəşin enerjisindən yeni dövr etməsi və gecənin, gündüzün, baharın, yazın, qışın gəlib getməsi, ümumiyyətlə, yer kürəsində canlıların, həyatın, yaranışın hamısı Novruzdan əlaqəlidir. Çiçəkləyir budaqlar, aşıb daşar bulaqlar, yaxın olur uzaqlar, günəş üfüqdə gülür. Novruz bayramı gəlir. Boyatır göy səməni, bitir qışın zamanı, nəğmə tutub hər yanı, dinib göyə yüksəlir. Novruz bayramı gəlir. Xoş keçər qaxa hava, quşlar quracaq yuva, şəkər bura, tura paxlava. Olan payından bölür. Novruz bayramı gəlir. Dəyişir keçər kösa, saqqal uzun, boy qısa, meydanı basa-basa, şənləndirir, şənlənir. Novruz bayramı gəlir. Bitməsin bu təntənə. Gözəl, adət, ənənə. Yaraşıqdır vətənə. Azərbaycan sevinir.
Novruz bayramı gəlir. Var olun, sağ olun. Bir çərşənbəsi. Bu günü isti küləklərə səp, torpaq yenidən canlanar. Dostlar, bizim məclisimizdə əvvəl iştirak edənlər yaxşı bilir, görür də yəni bu gözəl qızımızı, bahar qızımız iştirak edir. Gəl, Aytaç xanım, qurbanla. Özü bahar qızımıza verir. Bütöv Azərbaycanın bahar bayramı mübarək olsun. Xonçalı Novruz gəlir, Qönçəli Novruz gəlir. Sürmə çəkin qarşına, Novruz təpin başına. Tonqalları odlayın, tüfəngləri odlayın. Xonçalı Novruz gəlir, Qönçəli Novruz gəlir. Açdıqca əlvan güllər, fərəhlənir könüllər. Əlində ilim sazı, xoş gəldin, ilim yazı. Mən bir məqamda qeyd etmək istəyirəm ki, bu məclisdə bəli, bahar qızı olaraq iştirak edirəm. Amma mən deyil, tamamilə fərqli gəlmişəm. Daha qürur duyaraq, daha fəxarətlə gəlmişəm. Axı mən deyil, bütün Azərbaycanın bahar qızıyam, Qarabağımızın bahar qızıyam. 30 ildir bizə həsrətlə gözləyən o baharlarımız artıq daha bahar təravətlidir, daha çiçəklidir, daha güllü çiçəklidir. Və mən o Qarabağımızın yaz nəfəsini, 30 ildir bizə həsrətlə gözləyən o yaz nəfəsini bir şeirlə sizin üçün təsvir etmək istəyirəm, icazənizlə. Bahar xoş gəlibdir elə obaya, cahan bürünübdür aydın səmaya, günəş macal vermir ulduza, aya, saçır şəfəqlərin bütün dünyaya. Ağaclar yarışır tumurcuğuyla, gündüzlər günüylə, gecə ayıyla. Qalmayır geri yaz yaxşı da, isladır çəməni damcılarıyla. Şairin qələmi yazsın güllərdən, fırça püskürsün qoy bütün rəylərdən. Bəstələr verməsin fürsəti əldən, o da bəstələsin xarı bülbüldən. Çünki baharımız daha fərqlidir, daha günəşlidir, daha rəylidir. Bir neçə bahardır birləşib sanki, aləm bir bahara sığan deyildir. Bəli, 30 ildir həsrətdə qalan o baharlarımız artıq gəlibdir. İllərdir günəşsiz, zülmətdə qalan Qarabağımızın yaz nəfəsidir. Qarabağımızın yaz nəfəsidir. Sən həqiqətən bütün çıxış edənlər elə mən də sözümün əvvəlində qeyd elədim. Bu bayram bizim üçün xüsusi əlamətlərdir, çünki biz bu ilki bayramı torpaqlarımızın tam bütövlüyü şəraitində qeyd edirik. Və əlbəttə ki, bu bayramı bizə bəxş edən bizim qəhrəman oğullarımız olub. 44 günlü müharibədə, əvvəlki illərdə rəhbər döyüşləri olsun, 44 günlü müharibə olsun, sonra 24 saatlik əməliyyat olsun. Yəni, ümumən ölkəmizə, xalqımıza bu sevinci bəxş edən bizim elə qəhrəman oğullarımız, Allah qəni qəni rəhmət eləsin, şəhidlərimiz və qəhrəman qazilərimiz olsun. Günləri bizim üçün fəxirdir ki, bugün həqiqətən məclisimizdə həmin o dəhşətli müharibənin iştirakçısı bilənlər bilir, bilməyənlər üçün deyim ki, mən də birinci Qarabağ müharibəsinin veteraniyam, bu müharibədə iştirak eləmişəm. Amma bu müharibə sözün həqiqi mənasında çox dəhşətli müharibə olub. Və həmin müharibənin bir iştirakçısı, mən elə bilirəm ki, sözün həqiqi mənasında bizim qəhrəman oğlumuz sinəsindəki medallar, ordenlər də onu göstərir ki, böyük qəhrəmanlarla torpaqlarımızın azadlığı uğrunda vuruşan bizim qəhrəman oğlumuz iştirak edir. Deməli, Pərviz Məmmədov. Mən təbrik edirəm. Danışmaqdan əvvəl hər kəsi salamlayıram. Mənə söz verdiyiniz sizə çox sağ ol deyib, təşəkkür edirəm. Əsas Əlizadə müəllim mənim uşaqlıqdan boks müəllimim olub. Mənim əlimdən tutub yumruq atmağa gəlib. Və məni bura dəvət edən sizdən qabaq Əlizadə müəllim dedi və sizdən tanış olduq. Çox sağ ol deyirəm Əlizadə müəllimə, böyüyümdür mənim o. Məllim olub,
başımızın tacıdır. Bu vətən müharibəsi iştirakçısı olaraq çox danışmaq istəmirəm. Sadəcə birinci təbrikdən qabaq hər kəsi bu bahar bayramı, Novruz bayramı ilə qədər təbrik edirəm. Başda şəhid ailələri, anaları, ataları olmaqla qazilərimizi, oğlan ailələrini bu bahar bayramına sübət təbrik edirəm. Dostlar, qeyd etdiyim ki, bizim məclisdə rayonun həqiqətən ictimai siyasi həyatında çox böyük fəaliyyəti olan uzun illər dövlət qulluğunda xidmət edən Fəxrəddin müəllim Caniyev iştirak edir. Fəxrəddin müəllim dediyim titullar meydana ki, həmsə ədəbiyyat sevdalısıdır. Mən inanmıram ki, elə şair yazıçılar arasında Fəxrəddin Caniyev qədər şeir biləm olsun. Bu insan sinə dəftərdir, həqiqi mənada. Buyur Fəxrəddin müəllim. Çox sağ olun, Qafar müəllim. Bütün tədbir iştirakçılarım Novruz bayramına sizə təşəbbüs edirəm. Birinci sizə minnətdaram ki, bizi bura yığmışsınız. Nəinki Novruz bayramı, bütün tədbirlər, lazım olan günləri həmişə vaxtında keçirmişsiniz. İmtiyazı bu danışıqlar Novruz bayramı haqqında. Bu Novruz bayramı siz deyiniz kimi, bəlkə yüz illərlə, bəlkə onun da çox keçirilir. Lakin dövlət səviyyəsində 1967-ci ilə keçirib, mənim yadımdadır. Tadqorda gəldi, İrana gələndə, bazarda. Onu qarşıladılar, Novruz bayramını keçirdilər, 67-ci Mart ayında. Ancaq 75-ci ildə mənim rəhmətli anamın dayısı Tarı Nəsrullayevin ilində İçəri şəhərdə, Müslüm Oğlumun Yüksəsi 83-də, dayım gəli yaşıydı 83-85-də, Həlman xanım gəl, Oktay Ağırın anası. Orada mədlisdə belə bir deyim gəldi, mərkəz xanımda işləyən. Dedi, Şəhəli Qurbanov 66-cı il noyabrində ideoloji söhbənin katibiydi. Bütün Respublikada, 15 rayonun Respublikanın nümayəndələri bura apardılar, böyük bir tədbir kəsilirdi. Lakin Şükəli Qurbanov 2 gün əvvəl Moskvada olan bütün kilisələri, məscidləri, din yerlərini hamını ziyarət elədi. Orada qeyd elədi özündə, gəldi çıxışında belə dedi. Necə olur ki, Respublikada bizdən Novruz bayramını kəsilməyə izə vermirlər, ancaq mən baxıram, bizim məscidlər bağlı, bura siloslar tökürlər. Ancaq sizin məscidlərdə generallar gəlir, professorlar gəlir, ola bilməz ki, onların cibində partiya bileti var. Onlar Şamı qoyurlar, bütün orada ziyarət edirlər. Bizə niyə qoymuşsunuz? O adam Mələkəli Xəmədə işləyirdik, orada mənim tələb, əsgərini təzə yazmışdım. Deyir, telefon zəngi gəldi Mələkəli Xəmədə, deyir ki, Puskar Pravoydat, Novruz bayramı, Atkroti Meçidi, Novruzçin, Apastı Çolabək, Şüxəli Qurbanı. Ondan sonra bu tədbir, 55 ildə biz onun sayəsində bu tədbiri görürük. Bizim nə qədər bağlı olsa, evlərdə kasıbçılıq olsa, hər özünün yağın, onun şəkərbasını keçirdik. Biz 55 ildə rəhmətli minnətdarıq, dövlət səviyyəsində keçirdik. Ona görə Qabilin belə bir şeyi var. Deyir, Allah yaxşıları rəhmət eləsin. Allah görba görə lənət eləsin. Allah cənnəti də, cəhənnəmi də bizə bu dünyada qismət eləsin. 12 min dahilər, 12 min adamlar, şükəli qurmaq üçün adamları Allah rəhmət eləsin. Hamımız rəhmət deyilir. Çünki burada qazanırlar. Orada xəbər yoxdur. Sizə də nağız edirəm. Qafar müəllim, həmişə belə bir tədbirlər keçirdəsiniz. Həmişə bu insanlara da, dostlara da, qardaşlara can sağlığı arz edirəm. Uzun ömür ki, iştirak edəsiniz, onu edirəm. Sağ olun, təbrik edirəm. Və nəhayət sonuncusu torpaq çərşənbəsidir. Bu çərşənbədə torpaq şumlanıb, əkin üçün yararlı olur. Və bu çərşənbədə qalan çərşənbələrin bütün adət-ənənələri təkrar olunur. Yeni həyətdə tonqallar qalanır, məclislər qurulur, evlərdə xanımlar lov dəmləyir və cənub bölgəmizin dadlı, ləzzətli, ləvəngi, plov, cücə və kükü tərə hazırlanır. Evlərdə, bacalarda gənclərimiz və uşaqlarımız qurşaq atırlar. Və hədiyyələr alırlar. Mən bəyələri Siyavuş müəllim danışanda
qeyd elədi ki, əvvəl dedi quşabatdı, sonra dedi papağatdı. Quşabatdı başqadır, papağatdı başqadır. O vaxtı bizim milli geyimlərimizdə quşab olub. O quşabı atıblar, onun içinə pay qoyublar, ağzını düyünləyib veriblər. Bu belə. İkincisi də ki... Sonra quşab papaq da əvəz olundur. Sonra quşab bizim geyimdən çıxdı. Bəli. Demək, mən təqribən 20 il bundan qabaq və AYNS-də işləyəndə bu Novruzla bağlı bir veriliş hazırladım. Rayonun aqsaqqalları ilə görüşdüm və Novruz haqqında onların fikirlərini öyrəndim. Çox maraqlı, yadımda qalanları deyəcəm. Novruzda bişirilən çörəklərin rəmizləri haqqında. Onda qeyd elədilər ki, deməli, qan külçə deyirik biz. Deyir, o günəşin rəmzidir, çünki o partlayır. Günəşdə partlamalar olur, o günəşin rəmzidir. Şəkərbura ayın rəmzidir, çünki şəkərburan gələ elə pişirərsən ki, o qızarmasın, al qalsın. Sonra şorboğal yerin rəmzidir, çünki onun üstündə künci səpirlər, elə bir ki, yerin toxumundan. Allah qalın. Bəli. Dairəlidir, Allah qalın rəmzidir. Bir də ki, bu, biz Novruz bayramı miladi təqvimi ilə 3-cü ayda qeyd edirik. Bu, ona görə belə olub ki, vaxtı ilə bizim təqvimlər, deməli, miladi təqviminə qədər mart ayından başlayır. Deməli, martın, deməli, biri olub yeni il, gəlib dekabr olub 10-cu ay. Deka sözü, dekada 10 günlük. Deka sözü 10-cu ay, yanvar 11-ci ay, fevral 12-ci ay. Ona görə də hər 4 ildən bir, deməli, artıq qalan 6 saatları hesablayıblar təqribən, 24 saat qoyublar ilin axırıncı ayı olan fevralımız. Sonra İsa Peyğəmbərin rəcdəsizvası ilə bu 2 ayı kəsib gətirib qoyublar əvvələ, ona görə hər il, ikinci ay olan fevrala bizə əlavə edirik. Bu, maraqlı bir şeydir. Bizim gözəl şairimiz Məhməd Əvəzoğlu. Məhməd, keyfləsən. Demək, bu ötən çərşəmbəmiz yer çərşəmbəsi idi. Mən çalışmışam ki, bu şehirdə yer çərşəmbəsinə ayrı olan bütün atalar sözlərini, məsələləri işləri necə alınır bildirəm. Heydər baba, yer milibdir bozatın, çölçəmənlər giyir yaşıl xalatın, xoş cinabın, qızlarının soğdatın, yer gələndə ver gətirsin bu yana, bəlkə mənim yatmış baxdım o yana. Heydər baba, yer əsər qoz tökülər, şimşək gələr, göyün üzü sökülər, Bənövşələr, bənövşənin incə beli bükülər, çol dibində tapıb onu üzərlər, çərşəmbədə süfrələrə düzərlər. Heydər baba, nə var, nə yox oyanda? Nama göndər, dərd qəlbini oyanda, yel vuranda, yengələr oynayanda, çalçağırın sədasına gələrəm. Bəl gəlinin başına gülələrəm. Dövrəmizi qurdlar sardı, bilmədim. Aramızı kimlər yardı, bilmədim. Yel qayadan nə apardı, bilmədim. Apardığın gətirənim olmadı. Nədən məni qurğu görüm dolmadı. Yerlə gələn sillə gedər deyiblər. Elnə gələn küllə gedər deyiblər, qəlb yarası dillə gedər deyiblər. Heydər baba, dilin kimi şəkər yox, şirin dilə bizim kimi nökər yox. Heydər baba, illərimiz çapardı, gizlənərdim, harda olsam tapardı. Yel apardı, yağı düşmən qopardı, o günlərim sorağına dalmışam, gözəllərin dodağında qalmışam.
Heydər baba, yer olmasa sel olmaz. Əkinçinin əllərində bel olmaz. Tarlalarda taxıllar tel-tel olmaz. O tay, bu tay əkin biçin, çox olsun. Az yoxsulun qarnı biraz tox olsun. Gəlib salam ver sənə, tümsəni doldur sana, çosamı yola sal sana. Ay uyruğu, uyruğu, saqqalı it quyruğu, çosam bir oyun eylər, quzunu qoyun eylər. Yığar bayram xoncasın, mənim kimi keçəlimin toyun eylər. Mayra xanım Nurmanova, Mayra xanımla Şairə xanım da yollamışdı. O da təbrik eşidib öldürdü. Salam, dəyərli tədbir iştirakçıları, əziz əmkaranlılar. Ən əvvəl onu deyim ki, mən də bu tədbirə dəvət etdiyinizə görə təşəkkür edirəm. Elimizə bahar gəlir. Gözəl bir bayram ərəfəsində biz bura toplaşmışıq və nə gözəl ki, bayram bayrama qarşı. Çünki müqəddəs, mərhəmət ayı olan Ramazan ayının ərəfəsindəyik və hər birinizin orucunu, diləklərinin qəbul olmasını arzu edirəm. Novruzun adət ənənələri ta qədim tarixi kökə malikdir ki, mən bu adətləri burada hamısını sadalamaq istəmirəm. Çünki vaxt məhdudiyyəti var, bilirəm. Və gözəl müzakirələr getdi, bunun haqqında tarixi və mənəviyyətimiz haqqında gözəl danışıldı. Amma milli mənəvi dəyərlərimizi qorumaq üçün bu yaddaşlarda daim yaşanmalıdır. Və bunun üçün də belə tədbirlərin keçirilməsi çox vacibdir. Vaxtınızı çox almaq istəmirəm. Mən bu şəniyə, bu tədbirə gələndə əlimdə bir yəni hədiyyə ilə gəlmişəm. Və şərait yaratsaydı qafar müəllim icazə versəydi, mən bu hədiyyəni burada təqdimatını da edərdim, qafar müəllim. Bilirik ki, ötən il yaddaşlar 2023-cü il Ulu Öndər Heydər Əliyev ili kimi yaddaşlar qaldı və Cənab Prezident İlham Əliyev Ulu Öndərimizin 100 illiyini Şuşada qeyd edərkən xalqa bildirdi ki, Ulu Öndərə etirafımız onun ruhuna olan etirafımız bizim əməllərimizdir. Və biz də bu şuara sığınaraq, hər kəs öz sahəsində böyük birlik göstərdiyinə görə Ulu Öndər Heydər Əliyevin sadiqliyini nümayiş etdirir və biz də bu şuara sığınaraq, öz sahəsində çalışan, zəhmətkeş, xalqın hüznü ziyanlarından mükafatlar təsis etdik bizim xəbər portalımız ictimai-fikir.az xəbər portalı. Və bugünkü tədbirdə də bu ziyalılarımızdan iştirak edən Əzadə müəllim var. Mən çox istəyərdim ki, onun mükafat, bu mükafat, təsdiq etmiş mükafatla mükafatlandıraq və mən Qafar müəllim bunu sizə həvalə etmək istəyirəm. Əgər icazə versəyiniz, siz razı, bəli, siz istəyirdim ki, sizə həvalə edin, mən bunu siz təqdim edəsiniz. Bizim gözəl Lənkəranımıza, dirbar görüşəmiz olan Lənkəranımıza da mənim yeni yazdığım bir şeir var. Çünki Lənkəranda hər bir fəsil gözəldir. Mən onu kiçik şeirlə təsvir etmişəm. Əgər icazə versəydiniz, bu şeiri də Bahar qızı söyləyərdi sizlər üçün. Buyurun, çox sağ olun. Xəzərin qoynunda açır səhərin, çəkli kipriklərin, billur gözlərin, nə gözəl yaratmış Tanrı bu yerin, aylı gecələrin, aydın səhərin. Dilbər gülşəsidir Azərbaycanın,
hər kəsli bir aləm xan nəmkaranın. Diyarıdır bu yurt qəhrəmanların, adı həzilər tək, mən doğullarım. Suları qaynayır, suları qaynayır, coşur, çağlayır, insanı məftun edib, heyran saxlayır. Bu eldə, obada bütün insanlar qonağa ayrıca hörmət saxlayır. Daşına düşərsə, birdən döyərər. Təbiət rənglərdən min don geyinər. Başı zirvələrə çatan dağlar, dağların bir gözü qəmlənər, bir gözü gülər. Lənkəran doğmadı, əzizdir mənə. Yazmaqla bitməz ki onun seyrinə. Rəssam fırçasından bir rəng istərəm, bənzəsin süb çağı onun rənginə. Hara gedirəmsə bucağı üçün. Mənə də pay düşən ocağı üçün. Çox darıxıram mən ayrı qalanda. Hər fəsli, hər anı, hər çağı üçün. Adı çəkiləndə bu el obamın, ilk muzey yaradan ulu babamın. Çox qürur duyuram, fəxr edirəm mən. Hər yeri cənnətdir Azərbaycanın. Hər yeri cənnətdir Azərbaycanın. Üstad şairimiz Əhməd Haksever. Mən də bir neçə şeir yazmışam Bahar dair. Birini oxuyacağım. Bahar hələ yol gəlir. Dudaqlardan tumurcuq boylanır müncük. Alça ağacına bax, don geyinib ağaq bax. Yazın ətri yayılır, kəpənəklər bayılır. Həyat gülür əslində. Qoyulur yaz fəslində meyvələrin təməli. Xoşdur yazın əməli. Hava biraz mehlidir. Kövrək otlar şehlidir. Həvəsə gəlir ürək. İstəyir açın çiçək. Gələcəkdir qaranquş. Çətinliklər yaranquş. Quşlar verib səs-səsə. Zövq verəcək hər kəsə. Hər yan gülşən olacaq. Həyat da kən olacaq. Bahar hələ yol gəlir, artıq təbiət gülür. Laf yaxşı. Əhməd babanı bir alqışlayaq. Ay, sağ olun. Maşallah. Əziz adam, Əli Məhsədova söz verirəm. Buyur, Əziz adam, bizim mükafatçımız. Ustalarımızı, yazarlarımızı təbrik edirəm. Bu bayram münasibətilə hamımızın şehrində xoş günlər, bərəkətli, ruhlu günlər arzulayıram. Ən əvvəl biz bu günlər üçün şəhidlərimizə borcumuz var, qazilərimizə borcumuz var. Yəni bu insanlar öz canlarını fəda edirlər, qazilər özlərin güllə qabağına verdilər ki, biz xoş İrəvan yaşayır. Bu qazilərin, bu şəhidlərin analarına mən səbir diləyirəm, ölənlər üçün səbir diləyirəm, qalanlara can sağlığı arzulayıram. Yəni, analar az əziyyət çəkmədilər, eyni zamanda atılar da eləmişdir. Bu bayram bütün dünyaya lazımlı bir bayramdır. Ona görə də mən bu bayram münasibətilə sizin hamınızı ürəkdən təbrik edirəm. Can sağlığı arzulayıram, ruzi bərəkət arzulayıram. Sağ olun, əzizlər. Bizim Astaran rayonundan gələn gözəl şairimiz Nəriman Arzuya keçirilir. İrəm, mən şairəm, ürəyimdə sözüm var. Düşmə uzaq könül, səndə gözüm var. Nə qədər ki, hələ canda dözüm var. Yanındakı dil-dil ötən saz deyir. Hələ nədir? Qələm götürür, yaz deyir. Yaz gəlibdi, dolanıram bağları. Xəyal atım gəzdirir uzaqları. Xatırladım yenə ötən çağları. Göydə uçan durna deyir, qaz deyir. Hələ nədir? Gələn götür yaz. Yaz havası can gətirir hər bağa. Dəstə-dəstə qızlar gedir bulağa. Sarı bülbül gəldi qondu budağa. Bu eşqidən səndə dar biraz deyir. Hələ nədir? Gələn götür yaz deyir. İnşallah yaz. Sağ olun.
o Elnara xanım zəhsin qutarsın, ondan sonra ondan xahiş edərik, bizi aparıb qarnımızı doydurar. Hə də, gedim dayı qurşaq atmaya, hələ belə ağızla deyə bizi aparsın. Mən də belə. Görürsən, mənim ağlım işləyirdi, sən bu daz başındı bizi yoldan çıxar. Gedək görə hələ Elnara xanım bizi aparacaq mı? Bütün gözəlliklər əzizlərim sizlərin olsun. Bu həyatınız bahar axtı, bahar tərəvatda olsun. Novruz bayramınız mübarək olsun. Yazdığım Novruz yazı şeirinizi nəzərinizə çatdırıram. Novruz yazı bahar qədəmləri ilə, bəzədi yurdumu öz əlləri ilə. Gözəllik gətirdi, sevinç gətirdi. Elibə uama şənlik gətirdi. Gəl Novruzun qədəmləri mübarək, damad olubun uğrağın mübarək, təzə ayın yeni günü mübarək, ulu xalqın bu bayramı mübarək. Üzün illər sən xalqa yasaq oldun, tarix zindanında bir dustaq oldun. Günəş doğdu xalqımızın baxtına, sən də çıxdın şah bayramlar taxtına. Adın Novruz özün bahar bayramı, evlərdə yanacaq bayram şamları, qız gəlinlər yenə niyyət tutacaq, hər qapıda qulaq asdı olacaq. Qızlar yığılacaq bayram falına, nişanlı qızların baxaq falına. Fala baxan baxacaq su falına, put salacaq gözəllərin canına. Bu bayramda mən toy vüsat görürəm, hər evlərdə gözəl həyat görürəm. İnsanların üzündə bahar nuru görürəm. Əzizlərim, bayramınız mübarək, ulu xalqın bayramınız mübarək. Yaxa, çay. Bəli. Bu bahar gələndə həmişə birinci növbədə mən Samad Ruhunun bir şeyini xatırlayıram. Bahar, istəkliyimsən başdan, binadan. Ən gözəl qızısan sən təbiətin. Xoşbəxt yaranmışsan, xoşbəxt anadan. Gözünün olmuşsan şehrin, sənətin. Ən gözəl qızısan sən təbiətin. Gözəl. Yaxa, sən də axı bahara gözəl şehrlər yazmışsan. İstəyirəm sən də o şehrlərdən də yazımıza salam edir, ötən günləri. Bahar belə fəsildir ki, yəni mən inanmıram, şərhası bir şair, yəni şehr vəsb eləməyə bahara. Bahar gözəlliyidir, bahar təbiətin gəlin qızı belə deyək. O şehrlər deyəndə ki, ola köynə şehrlər deyib, oxunub bəlkə də. Bir gün səhər bir dən yazmışam, onu oxuyum baraq da. Burada onu oxuyayım. Çaylar daşıb sellənəndə, ağ buludlar göz siləndə, ömür yaza tələsəndə, ümidləri kövrətmişəm. Xatirələr sarısində, göy qurşağı təbəssümdə, bahar qızın nəğməsində bir qızıl gül bəsləşmişəm. Ürəyimdə qalıb izi,
İlk eşqimin dadı, duzu, gözü yaşıl, şirin qızı, mən bahara bəzəmişəm. Sağ ol, çox sağ ol. Bu bahar elə gözəl fəsildir ki, ilk dəfə bizim hər birimizin həyatında oldu. İlk dəfə mən əlimə qələm alanda da bahara şeir yazmışam. Hələ biz elə baharda da ilk dəfə sevmişik, əkşi. Və sevgi də baharda olur. Şeirim də bahara həsr olunub, Safonlar şeir də bahara həsr olunub. İstəyəm o şeirlərdən birini, Safonlar şeirlərdən birini deyəm. Yerinə düşər. Fərəhimdən qəlbim coşub uçunur, təbiətə gəlib yenə ilk bahar. Pıçırlanmış tuğurcuqlar açılıb, budaqlara çiçək-çiçək yağıb qar. Əhsən. Baxçamızda görünə haray həşir var. Gül-gül-gülü, gül-gül-gülü çağırır. Uçub-uçub torpaq üstə qonur qar. Həyatımız ləçək-ləçək ağarır. Nə görsən, nə görsən. Əsir külək, qarı sildi, süpürdü. Ağırlaşıb əyilmişdi budaqlar. Böyüdükcə bir-birini öpürdü. Qarla bircə budaqlara yağan var. Əhsən. O, bu bizim əhsən. Həyatda armud ağacı çəkilib yeri qar kimi ağardanda yazılan şeirdir. Barla qarın öpüşü deyə bu. Orada vaxtı yazdığım şeirdir. Barla qarın öpüşü ancaq və ancaq yaz fəslində ola bilər. Çünki nəyə görə? Deməli, yaz gəlir, bahar. Bahar gələndə elə bil ki, o qış ki o torpaq yatır, qış yuxusuna gedir. Bu yorğanı, həmin bu bahar qışın üstündən çəkir, torpağı oyadır ki, oyan mən gəlmişəm. Oyan mən gəlmişəm, sevgi fəsliyəm, gözəllik fəsliyəm. Gəlin fəsliyəm də, baharın gözəllik. Yəni, simbolu, yəni mənəm, təbiətin fəslilərinin ən gözəli mənəm. Gəlir, bu qışı torpağı oyadır. Şahid yazısı salınınla qədər olur, buyursunlar. Təşəkkür edirəm Qafar müəllim. Bizim artıq bahar bayramını qeyd eləməyimiz bir ənənə şəklini alıb. Görüşürük bu bahar bayramında. Elə şair yazar yoxdur ki, o bahara şeyrə siləməz. Yenə yaz gəlidir bizim diyara. Arzular fərəhlə çıxır yollara. Qəlbimi açıram nazlı nigara. Ürək məhəbbətdən coşmasın necə? Yenə eşqə düşür hər küsən könül. Bülbülə naz satır yenə qızıl gül. Gəl girək qol-qola, sən də danış gül. Duyğular fərəhdən daşmasın necə? Könül, güzar eylə sevgi bağına, əsəndir taliyim bu növrağına, arzular əlinə yaxıbdır xına, ümid qanadlanıb uçmasın necə? Sevgidən yaranıb böyük kainat, sevicə sevgidən taxıbdır qanad, hər yerdə sevgi ilə çağlayır həyat, ölüm baş götürüb qaçmasın necə? A dostlar, ölüm baş götürüb, qaçmasın necə? Şair Əli Əhməd Azadə, buyurun. Sağ olun. Mən bir tədbir iştirakçıları, mən də hər birinizin baharın gəlişini təbrik edirəm. Sizin hər birinizin ailəsinə xoşbəxt bir saadət arz edirəm. İstəyirəm bahar olduğunuz üçün. Bahar. Ağılır çöllərə baharın saçı, qaragöz lavalar baxır qeyqacı. Sözüm göncə-göncə yaxasını açır, ömrümdən gülümdən boylanır bahar. Yanan tonqallarda köz çiçəkləyir, alışır lala tək üst çiçəkləyir. Çəmən yaşıllaşır, düz çiçəkləyir, haraylanır bahar, haylanır bahar. Bir gül ləçəyinə yazdım eşqini, yaşıllıq bərbətli söz beşiğini. Ümidin, sevginin konçası kimi, ürəyə, duyğuya paylanır bahar, araylanır bahar, aylanır bahar. Sizin hər birinizə bahar ətrini günlər arzulursunuz. Novruz bayramının əsas simvollarından biri də keçəl və kosadır. Heç bayramı olarsız təsəvvür etmək olarmı? Hey! Sağ ol. Düzdür, onlar qışın rəmsi sayılır. Amma nə qədər ki yazın gəlişinə günlər qalır,
Gəlin onları çağıraq, qoy bayramımızı şənləndirsinlər. Oya, açıca, açıca, açıca. Ayda dur, çatın. Bunu bak, çoğun ben de gördüm. Ayda bak da bak, bak. Hemşe, ben az olanda, ben de sen gördüm. Bu sefer sen de sen gördüm. Ay yok, yok, ben sen de bak. Ben de sen Qarnımızı doyuzduracaq. Bizi çağırırlar. Bəlkə də bizi çağırırlar. Görüşən bizi çağırırlar. Bu, mənim keçəri, mənim daz keçəri. Bu qarın qulunun əlində mən bezmişəm. Axı, mən necə dalaşmayayım bununla? Görürsən? Gördüm, çoxayla. Mən necə dalaşmayayım? Məni bütün gün az qoyub. Hə, getdim, mən səninlə danışmıram. Biraz yavaş ol da, qarın qulu. Görün bu nədir? Uşaqlar, nədəsiniz? Qəndib olur. Yaxşısınız? Qəndə oxşuyur bu. Ay Keçəl, ay Kosa, buyurun süfrəmizə qonaq olun. Ay, yox. Ay, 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 bunlar da gah deyirlər yiyin, gah deyirlər yiyin, deyəm. Ona baxa, qaldı mərdivin ortasında. Ay, dün ben özü kağızla yiyirəm bunu ben. Ay, Keçəl. Belə şey olar. Qulaqası gör nə deyir. Ay, Keçəl. Bu bir hamısın senin payın deyir ki, bizim hamımızın payı. Ay, düz yiyin. Ay, gördün. Yarın siləyinə, düz yolunu da toxuşduray. Biz otuzdur, bunların hamısı bizimdir. Biz otuzdur, hamısı sizindir. Biz otuzdur, hamısı bizimdir. Biz otuzdur, hamısı bizimdir, hə? Siz otuzdur, bunların hamısı sizindir. Biz otuzdur, bizimdir, bunların. Yox, necə mənə çeyləyək. Biz otuzdur, hamısı bizimdir. Biz otuzdur, hamısı bizimdir. Yox. Yox, yox, oynamıram. Mən oturdum. Sən də bu. Mən orta dövüşməyəcəm. Vur, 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 döyüşdür. Götür, döyüşək. Döyüşdür. Yox, yox, bundan. Budur, budur, bundan. Yox, keçəl. O da. Hədi, yumurta verin, bəbizə. Bunlar da, bax, bunlar. Hə, bunlar da, baxın. Necə adam ki, yumurtanı da sət qaldam almayla. Qarın qulusan da. Vurun. Vur. Bir kilo. Hə, keçəl, gör neynisə qoy, bayramlıq bizim olsun. Mənim hatəm bəxtim olub ki, mən yazığım, mən yenə də uduzdum. Hədə sənin bəxtin olsaydı başıma tük gələrdir, həm yenə deyəsən az gedəcəyik biz. Gedək, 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 onu neçə yerdə bəxtimiz gətirmək. Heç nədə bəxtimiz gətirmək. Hə? Özə ikisini də doldurlar, ikisini də. Kosa, ağız bağlı, ağız bağlı. Kosa, qadan alım, ağız bağlı. Sən özünü möhkəm qoy. Kosa, ağız bağlı. Hədə ağız bağlı dolduram, bir ağzımı da doldurur. Yox, ağız bağlı. Dur, onları da alalım, bizdən. Şəhər hidayət ölməz, buyur. Hər birinizi salamlayıram və hər birinizi qarşımıza gələn Bahar Bayramı münasibəti ilə ürəkdən təbrik edirəm. Və icazənizlə Bahara aid yazdığım bir şeiri deyərdim. Bitib getdi qışın ömrü, qonaq gəlir bizə Bahar. Ətir çakır hər bir yana, gəlib çölə düzə Bahar. Quşlar uğur nəğmə yenə, qonur budaqlar üstünə, sevənlərin ürəyinə, bir mərhəmdir təzə bahar. Bülbül güldən ətir dadır, sevən ürək kama çatır, şairlərin ilhamıdır, xoş dad verir sözə bahar. Baş qaldırır bənövşələr, yaşıllaşır sıx meşələr, sevən ürək eşqə düşər, ömrümüzü bəzər bahar. Gözəllik var hər işində, gözəllərin gülüşündə, rəngimə var gəlişində, qoyum özün nazı bağır. Təşəkkür edirəm. Bizim Eldar mənim yalışımız, Eldar mənim. Ağızda qıza Mərgizə. Ağızda qıza Mərgizə, eyləmə nazı bizə. Buradan gedək Təbrizə, keçini kəsim mən sizə.
yiyək orada açacağız bazar. Ağızda qıza, Nərgizə, sacık, sacık götür, gəl bizə. Orada gedək deyilikə. Doğur, komuça götür, gəl bizə. Sarsan eləy bankona, çox gözəl adəti var. Şəkər buraq qoğala, bazar verər noğula. Haqıza qıza, mərkizə, bugün gətir, gəl bizə. Yaddan çıxmaz astara, limon, narengi, qozu, yevaq biz bolluca. Haqıza qıza, mərkizə. Götürərəm mən sazı, sən də gözəl səməni, gedək gəzək kəməni, oynayarsan naz-nazı. Aqıza qıza, mərkizə, qulaq assan xoruzə, bayramdan xəbər verir, şad olarıq Novruzə. Baxça gətir, boxça gətir, gəl bizə, eyləmə nazı bizə, aqıza qıza, mərkizə, eyləmə nazı. Uşaqlar, yediz, şənləndiz, yumurta döyüşdüz, keçənlə kösanı yola saldız. Bayramın bir gözəl atributlarından da var, o da haqqıştalardır. Haç xanımımız, Ofeliya xanımımız haqqıştalar deyəcək, biz də əl çalıb şənlənəcəyik. Haqqışda, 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 haqqışda. Haqqışda mənim olsun. Haqqışda. Bu bayram bizim olsun. Haqqışda. Bugün gözəl bir gündür. Haqqışda. Bayramınız mübarək olsun. Haqqışda. Araqçının məndədir. Haqqışda. Sərmişəm çəməndədir. Haqqışda. Dünya gözələ dönsə. Haqqışda. Mənim gözüm sizdədir. Haqqışda. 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 Səsləndi xuruz banı, haqqışda. Açıldı süpürün danı, haqqışda. İlinyə səsli gəldi, haqqışda. Qızdı torpağın canı, haqqışda. Mən aşiqəm oyolar, haqqışda. Həm doğranar soyolar, haqqışda. Novruzun süfrəsinə, haqqışda. Mütləq balıq qoyarlar, haqqışda. Beldən açdım qəməni, haqqışda. Sulladım bax çəməni, haqqışda. Novruzun nişanəsi, haqqışda. Səmənidir, səməni, haqqışda. Hamıdan gözəl mənəm, haqqışda. İşdə mənəm, naz mənəm, haqqışda. Qoyinci məsin etkim, haqqışda. Qızlardan gözəl mənəm, haqqışda. Dəyirmanda dən oldu, haqqışda. Kef damağı şən oldu, haqqışda. Novruz bayramı gəldi, haqqışda. Gecə gündüz tən oldu, haqqışda. Əzizim səsə gəldi, haqqışda. Su bəndə kəsə gəldi, haqqışda. Buğda bir tədbir var ki, haqqışda. El oba səsə gəldi, haqqışda. Aferin, uşaqlar gəlin alqışlayaq. Bizim gənc şairimiz Ziya Dilsuzun da bir şeyini var. Özünü sevdirmək qəsdində idi. Mən o bənövşəni niyə dərmədim? İlahi, yolumun üstündə idi. Mən o bənövşəni niyə dərmədim? Günlər ötüb keçə, heç vaxt olmaya. Bir ömür qəlbimə həsrət dolmayan, bir də bu cür bahar ola olmayan. Mən o bənövşəni niyə dərmədim? Qurduğum xəyalın məhvi idi o, bəlkə günahımın əhvi idi o, mənim gəncliyimin səhvi idi o. Mən o bənövşəni niyə dərmədim? Heyf, bu günümün nəşəsi deyil, ömrüm bir tərəfi, güşəsi deyil. Bir daha bəxtimə düşəsi deyil. Mən o bənövşəni niyə dərmədim? Ondan uzaqlaşmaq zor, ölüm idi. Bilsən onsuz qalmaq nə zülüm idi. Dərə biləcəyim son gülüm idi.
Mən o bənövşəni niyə dərmədim? Cənab fərqatın olsaydı. İlqar oğluna söz verdim, buyur edin. Salam, fərqatınız xeyir olsun. Mən də bütün təbriklərə qoşuluram, hamını təbrik edirəm. Gələn günləriniz xeyirli, bərəkətli olsun. Bu bahar həqiqətən başqa bir bahar oldu. Həm Azərbaycanın işğaldan azad olmuş torpaqlarında ilk dəfə bir bahar təravəti duyulur. Bu özü başqa bir bahardır mənə görə. Və digər bir cəhəti də odur ki, bu bahar Ramazan ayını təsadüf edir. Və mənim bildiyim, inandığım budur ki, Ramazan özü elə qəlblərimizin baharıdır. Yəni, qəlbimizə bir bahar təravəti düzdür, təbiətlə gəlir, amma bir mənəvi bir bahar da gəlir. Və mən həm maddi, həm mənəvi cəhətdən hər kəsə bərəkətli günlər arzulayıram. Kiçik bir şeir var, düzdür, fərqlidir, bahara aid deyil. Amma icazə verin, onu səsləndirim. Çox şey istəmirəm iftar açmağa. Təkcə sənin gülər üzün bəsimdir. İstəsən küs, danışdırma, danışma, fəqət eşqlə baxsa gözünün bəsimdir. İşdə də xəyalın getmir gözümdən, yenə şeir yazdım bu masamda mən. Gün boyu bir mesaj bəs edər mənə, o başdan imsaka durmasam da mən. Üzülmə çox şeyin dəyişməsinə, mənim də gəncliyim gelib az qalıb. Dəyişsə də saçın, kaman qaşların, baxışın illərdir dəyişməz qalıb. Soyuq davranıram, özüm istəyirəm, ağlından muğayat biri olasan. Mən şair adamam, elə sevərəm, qorxuram sevgimdən dəli olasan. Qorxuram sevgimdən dəli olasan. Doğulmaz davranın mağlamisan da, səhərin ən gözəl sevdası bağlı. Çəkilsin başımdan duman da kan da, ömrümün ən gözəl mənası bağlı. Göz yaşımızı tökməkdən daha bezmişik. Dərdimizi davadaşa yazmışıq, qışın sərtliyindən yolu azmışıq, gəl ey anaların laylası bağlı. Bül yurdumuzə gülər üzlə gəl, sərvətinlə, çörəyi ilə, düzlə gəl, gülər üzlə, söhbət ilə, sazla gəl, gəl gözəl təbiətin binası bağlı. Qızmar günəşin yox etsin, qoy qızmar günəşin yox etsin qarı, bazantin gül çiçək yenə dağları, Eluba düzülsün yaylara sarı, olursan gecəlik dünyası bağır. Bənövşə büküldü yenə boynunu, köl çəmən geyindi yaşıl donunu. Qoy dürülsün bulaqların suyunu, dəyişsin hər yanda libası bağır. Çox sağ olun. Sağ olun. Dələdiyən bəzəli, şəfəqdən deyər də çayı Çöllədiyən zərif quzu, göylədiyən damı quzu Açılan süfrələrdə yerin görünür hər an zəfəran, ay zəfədan Açılan süfrələrdə yerin görünür hər an zəfəran, ay zəfəran Günəşin gülə donmuş, ateşi sən odusan Paxlamanın halbanın, naxışı sən dadısan Paxlamanın halbanın, naxışı sən dadısan Ləzzətli sən xorəyin, əpiri sən çörəyin, zəfəran, ay zəfəran Ləzzəti sən xorəyin, ətiri sən çörəyin, zəfəran, ay zəfəran. Qarşıda gələn bayramımızın nəsibətlə sizləri təbrik edirəm. Valla qapar mənim
yazıçılar bildiyim, Mənkər bölməsinə sərf gələrindən sonra bir dönüş yaradı. Təkcə yazarları yox, ziyalılar da yığdı və bizim Qafar Məhzunə bir yer çox layihələrimiz var və Ailə xanımda da çox sağ olun, dəyər verin, bizə görə deyirəm. Sağ olun, diqqət sizə görə və Qafar Məhzunə də çox sağ olun, deyirəm. Həmişə yazarları, ziyalıları bir yerə toplayıb. Diqqət sizə görə, sağ olun. Çox sağ olun, hər bizə şəkil bildirirəm və ən əsası bizim məclisimizin bu günləri tarixə köçürən, işıqlandıran Zərban TV-yə, onun rəhbəri Hafiz müəllimə və onun zəhmətkeşi bütün bu işləri lentə alan bizim əziz dostumuz Qurban qardaşımıza. Gəlsin bu baharım, açsın gülzarım, yaxşı işim olmuşam, gəl sevgili yarım. Gəlsin bu baharım, açsın gülzarım, yaxşı işim olmuşam, gəl sevgili yarım. Hələ sevgini yarım, gəlsin bu baharım, açsın gülzarım, yaxşı işim olmuşam, hələ sevgini yarım. Bərəkət, firavanlıq, bolluq gətirsin. Zərban bayramınız mübarək olsun.